qırmızı kart alandan sonra ən əfsus, yəni belə ağır oldu bizim üçün, amma buna baxmayaraq tarixi bir nəticə əldə etdik həm də səfərdə. Yəni belə sevmişdik, inşallah bu uğur oldu, davamiyyəti daha da qoruyub saxlanır. Düşünürəm ki, çempionatımızın Liga çempionatının sonuncu oyunu bizim vəziyyətimizə nasıl olmayaraq axırıncı oyunumuz olacaq. Düşünürəm ki, hər kəsin gəlməsi bu oyuna vacib və hər kəs də gəlib bu son oyunda, son tamaşada həm bizi dəstəkləməlidir, həm də belə deyim ki, o möhtəşəm, o hələ bilinmir nəticəsi, amma evdə oynadığımız o oyunun möhtəşəm bir bağlanış olmalıdır, keçdər tərəfində. Yəni, yer olmamalıdır belə. Nəsələ, ümidlənmək kim olur biraz, yəni qrupdan çıxmaqdan yana, amma düşünürəm ki, hələ tezdir, yəni belə şeylər danışmaq. İki xanla, yəni belə bir şeylər düşünürəm. Çünki dünən ayrı, məsələn, bilirsiniz ki, Chelsea-də. Chelsea ulduzdan, heç mənimizin gözlənilməz idi. Amma hər halda onların ikisinin xalları bizim, yəni belə deyim ki, əlçatmaz bir xalımız kimidir. Onların iki komandan da birinin 7 xal, birinin 8 xal var. Düşünürəm, onları çatmaq çatmaq olacaq. Hər Avroliqa, ümid eləmək var.